Həyat sizin üçün sadəcə bir qaçışdır. Yaşam tərziniz belə nələrdənsə qaçmaq üzərinə qurulub. Bu boyda dünyaya gəlmisiniz, amma sadəcə etdiyinizə baxın, siz sadəcə şuurlu heyvansınız. Sanki ağıllı, şuurlu olduğunuza peşman olmuşsunuz. Hər şeydən qaçırsınız, qəmdən, kədərdən, reallıqdan. Bütün acizliklərinizi güclü bir keyfiyyət kimi tərsinə çevirib özünüzü qüdrətli göstərməyə, yəni əslində sadəcə özünüzü nümayiş etdirməyə çalışırsınız. Sanki hamı sizə baxanda kör olurmuş kimi özünüzü zorla adamların gözünə soxursunuz. Özünüzü başqalarının gözünə soxanda isə hələ bir arsızcasına özünüzü elə aparırsınız ki, güya sizin özünüzü göstərmək kimi bir dərdiniz, bir probleminiz yoxdur. Halbuki ölürsünüz, təki kimsə sizi görsün, təki diqqət çəkəsiniz. Bunun üçün bəzən bir it kimi quyruq buluyur, bəzən də bir dovşan kimi qorxu olursunuz. Ən sonunda nəhayət o istədiyiniz məqama, o vəziyyətə çatanda isə lənətə gəlmiş nankorluğunuz ortaya qarışır. Öz-özünüzə belə bir düşüncəyə gəlib çıxırsınız ki, əslində mən bu məqamı istəmirdim, mənim buna ehtiyacım yox idi. Hələ bir kütlə qarşısına çıxıb riyakarcasına deyirsiniz ki, mənim insanlara görə yaşamaq dərdim yoxdur. Mən bu cür fikirlərdən uzağam. Xeyr, siz sadəcə sahib olduğunuz şeyin varlığından doyub artıq ona ehtiyac duymursunuz və salam. Əgər indicə o sahib olduğunuz şey əlinizdən çıxsa, yenə həmin o şeyi leş axtaran quzğun kimi dərə-təpə gəzib axtaracaqsınız. Tez-tez deyirsiniz ki, başqalarına görə yaşamayın, özünüzə görə yaşayın, heç kimi vezinizə almayın, ancaq özünüzə baxın, heç nəyə görə dərd çəkməyin. Yalansa, bəli, siz zaten bir-biriniz üçün yaşamırsınız. Siz sadəcə özünüz üçün bir-birinizin möhtəşəm bir televiziya proqramı kimi istifadə edir. Qarşı tərəfdə özünüzə qarşı həsəd hissi yaratmaq üçün çalışırsınız. Siz nə etmişsinizsə ancaq özünüz üçün etmişsiniz. And olsun tüstüsüz yanan vücuduma və Allahın yanındakı bir zamanlardakı o uca məqamıma ki, həqiqətin dibinə insək ancaq və ancaq özünüzü düşünürsünüz. Mənə bircə şey tapın, içinizdən gələn bircə əməl göstərin ki, o şey sizin egonuzdan kənar olsun. İndi mənə cavab verin, görüm, indiyə qədər həqiqətən kimin dərdini çəkmişsiniz ki, kimə canınız yanıb, həqiqətən kimlər üçün yaşamısınız? Şübhəsizdir ki, həqiqətən başqasına canı yanan adam bir peyğəmbər kimidir və həqiqətən insanlar üçün yaşayan adam ən böyük nadanlığa və nankorluğa məruz qalsa belə ağlamaz, pis olmaz, heç bir şeyə görə də dərd çəkməz. Çünki başqasına zərrə qədər əvəz güdmədən canı yanan insan elə bir məqam sahibidir ki, o adam artıq etdiyi yaxşılığın əvəzini istəməz belə. Əksinə nə etsə əvəzsiz eləyər. Belə bir adam üçün yaxşılığın itib bitməməsi vecinə də deyil. Çünki o artıq normal, sıradan bir adam deyildi. Kim ki etdiyi yaxşılıqlara görə sonradan bir it kimi zingildiyir, demək vaxtilə ortaya depozit qoymuşdu və indi kapitalı batıb, nə siz yaxşı adamsınız, nə də etdikləriniz yaxşı əməllərdir. Siz sadəcə depozitə uğurlanmış əmanətçilərsiniz, canınız çıxardı, yaxşılığı layiq olan eləyərdiniz. O lənətə gəlmiş kapitalınız da batmazdı. Siz sadəcə kapitalı doğru yerə qoymamısınız. İndi hürməyiniz də əbəsdir. Özünüzü çox da üzməyin, pis olmayın, narahat olmayın. Çünki siz o ən təmiz ilk prototipləriniz kimi qanı təmiz, özünüzdən əvvəlki nəsillərin zibili və günah yükü ilə yaşamayan Adəm və ya Qabil kimi deyilsiniz. Onların səhv və ya günah etməyə əsla haqları yox idi. Çünki Adəm peyğəmbər idi, həm də cənnətdə idi, hər şey vardı. Amma yenə də günah etdi. Qabil peyğəmbər oğlu idi, o da dövrə görə hər şeyə sahib idi. Amma durub qatil oldu. Yəni sizin ən təmizləriniz, ən ehtiyatsızlarınız belə günah ediblərsə, demək sizə hər şey olar. Əgər o ehtiyatsız, o təmiz qanlı, o günah etməməli olan adamların etdiyi o ağır günahları bağışlanıbsa, sizi bu zəhərli, çirkablı dünyada hələ bir bağışlamayacaq. Onlara nisbətdə bu qədər pisliyin insanı dünyaya zəncirləyəcək bu qədər çox şeyin olduğu bir vəziyyətdə bu dünya sizin bütün etdiklərinizi əvvəlcədən bağışlayacaq deməkdir. Allah sizi